Herkese salam dostlar, Nicat yine online'dı. Bu günleri Cənubi Azərbaycandan olan Türk kardeşimize Cənubi Azərbaycanlı Payam Türk Rona Trek'ini izleyeceğiz ve reaksiyamızı bildireceğiz. Önceden bildirmek istedim ki, Azərbaycandan 25-30-40 milyon arası Azərbaycanlı, tam dəqiq məlumat yoxdur, İran ərazisində, Cənubi Azərbaycanda yaşayır ve onlar bizim canımız, özümüz ve kardeşlerimizdir. Necə Türkiye Azərbaycandırsa, biz de İranda yaşayan Cənubi Azərbaycanlıları en azı onlar kadar sevirik. Trekini izleyicek ve buradan ilk növbədə mən ənənəvi olarak komment yazmak istedim. Nicat, mediadan salamlar, Nida, enter. Buradan payam Türkiye demək istedim ki, kanalın özü idarə edir, yoxsa başqası idarə edir bilmirəm. Video təqlərində bura təqlər yazsın. Payam Türk Music falan belə şeyler yazsın. Bir de channel tag yazsın. Kanalın adından bir şeyler ki YouTube bilsin ki sənin videoların hansı kontentdə daha hazırdır və onların sırasında çıxarsın. Bu baxışıma bəlkə bir 10 dəfə təsir edəcək. Biləsə keçək görək əla bir track. Əla sən belə davam edə. Yorumunu da like eləmişəm. Bir neçə də kommentariya like eləyək ki video üzrə qalsın. Bu qədər. Keçək trekimizi izləməyimizə, buradan bağlayaq və trekimizi buradan izləyək. Başladıq. Ey, Payam Türk Rona, sən papağıma qurban olsun elə ermənilər. Ca, yaman sayko açıqısı var. Şəklin gözümə gəlir baxdığım hər güzgüdə Hey! Atılan yaxdığım o güzgülər Sınanda yumruğumla parmaqlarım üzdülər Qabağını sıxdım, baş bağladı Bir dənə adamın üzünə baxın Əsil Türk, əsil kişi sifəti var Saçına, saqqalına, bığına bax Ətəqa adam var, karizmadır, karizma Açıqlar dizi biraz indi tərzinə uyğun olmuyor Biraz daha modern tərzədir amma Adamın bu kız adı Əjdahasan. Əjdahasan qardaş. Davam elə. Vətəndə özümə yaralarım. Yaralı bir canavarım ki önümə gələni paralar. Yoxdur mənim gücüm. Kədərdi gülüşə hücüm. Birində sənə müsüzüm. Motor mənlə axırlardı. Buradakı bir olmadı. Atam, sigareti küllə vurursan ama sigaret yanmır. Əla, əla, zarfat eləm. Düzdür, sözlərinə reaksiya eləməliyəm. Fikrim gedir videoya. Çünki Adam çox ləzzət edir də, mən çox istəyirəm onu. Qardaşımızdır. Çox dardı başqa dünya istə canım. Sağım solumla vurur tıqqıldayır istəkanım. Günlərdə dərd vardı necə danım. Günlərdə dərd vardı necə danım. Ay canım ax məndən ax məndən kənara. Bu sevgi döndü təkarlarda qalana. Uzaq ver yaşları calama. Gərək Qocaq ver yaşları calama, gəl ginən qurban olum cavana, özüm random qoşuram sözləri, canım qurban olsun səni kimi bir oğlana, da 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 freestyle, haha! Dönməzdi talana, kibiri araya qona, havalar soyuq qalıram dona, gəlir adım deyilər ona, Oba! Gəlir adım deyilər ona, Tema deyilə bir ki, ləqarət tapmıyıb da bildin. Kafasından sallıb. Rona, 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 rona. Naro, rona. Çox-çox deyəndə naroya da bənziyir. Qulaq asan qardaşım sənə indi. Qız getdi ora. Əlimdə dur bir qurtum sanı turan quru görürsən oğlumunda Qızın kölgəsinə fikir verin Mənəyə, narkomandı beyim təndəkiyə Bizi qoydu dalı kim nədiyə Hey! Kim nədiyə Kim nədiyə Kim nədiyə Bu gecə ol, çataq gün düzə Əyridi yol, yoxdur gün düzə Oldum ya olmadım, kədəri qoyma gülər üzə Möcüz eliyə çataq min yüzə ölüm vardı Fələkə xoşdu vardı qanunudur bir dənlədə Hər halda gün
gələrəm zülmətə amma məndən sonra tolba eləmə ayrı düşək qoymazlar gələcək minnətə cünü çatır günah tona gələcək xoş olardı çat saydıq ona demişdim axı qoymaram ürəyə dərdik ona bağışlar ona bağışlar ona Rona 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 Arxada Joker var. Kağızı qızın üstünə atdı. Və Rona Rona deyir. Arxada iç səs gəldi. Burada canavar ullanması lazım idi. Nəysə, uşaqlar, videoya dinlədik. Beyim de demərəm ki wow buna gözləyirdim falan ama möhtəşəm idi çünkü adamın bir tərzi var adamın belə deyim də səs tembri var adamın bir texnikası var ki stabildir sabitdir dəyişmir egolu deyil rahat insandır və canımız qurban olsun belə bir qardaşa belə bir oğlana bütün Azərbaycandan sənə salam olsun bütün türklərdən sənə salam olsun Bütün treklərimi izləyirik biz bu Azərbaycandan. Mən özüm Azərbaycanda yaşamasam da ürəyim Azərbaycanlandır. Uğurlar Allah amanında. Yaşasın Azərbaycan, yaşasın Türkiyə, yaşasın bütün türk xalqları.